Instagram sosial şəbəkəsində vətəndaşların etibarından sui-istifadə edərək onları aldadan və pullarını ələ keçirən şəxs saxlanılıb. Nərimanov rayon polis idarəsinin 18-ci polis şöbəsinin əməkdaşları tərəfindən həyata keçirilən əməliyyat zamanı axtarışda olan Firuddin Həsənov tutulub. Onun Instagramda açıq səhifələrə daxil olaraq həmin şəxsin dostluğunda olanlarla əlaqə yaratdığı, daha sonra özünü profilin sahibi kimi qələmə verib müxtəlif məbləğlərdə borç pul istədiyi müəyyən edilib. Firuddin Həsənov zərər çəkənlərdən pul vəsaitlərinin karta köçürülməsini istəyib. Həmin vəsaitləri əldə edəndən sonra isə Firuddin Həsənov zərər çəkənlərin əlaqə yaratmaması üçün onların mobil telefonlarını və sosial şəbəkə hesablarını blokluyub. Saxlanılan şəxs dələduzluq edən zaman zərər çəkənlərlə əsasən 055 460 5004 və 070 827 5050 mobil nömrəsi ilə əlaqə saxlayıb. Mən sosial şəbəkədə Instagram'a açıq profillər tapıb nömrəsini və həmin adamın şəklini götürürdüm və girib onun dostunun adına ona yazırdım və pul tələb edirdim. Bir yarıma, iki ilə yaxındır mən məşğulam bu işlə. Faktla bağlı araşdırmalar davam etdirilir. Firuddin Həsənovun qanunsuz əməllərindən zərər çəkən başqa vətəndaşları varsa, ərazi polis orqanlarına, 102 zəng mərkəzinə və Daxili İşlər Nazirliyinin sosial şəbəkələrdəki rəsmi səhifələrinə məlumat verə bilərlər.